böyük oxucu kütləsinə malik Son qəzetində Azərbaycanla Ermənistan arasındakı sərhəddə gərginlik artır. Rəsmi Bakı Füzulidə iki insanın ölümünə səbəb olan son hücumu pisləyir adlı məqalədə də Alxanlıda baş verənlər qınanılır. Azərbaycanın Xarici İşlər Nazirliyinə istinad edilərək bildirilir ki, Ermənistan silahlı qüvvələrinin bu təxribatı vandalizm aktıdır. Bu hadisə Ermənistan dövlətinin terrorçu mahiyyətini bir daha sübut etdi. Cəbhə xətti boyunca sıx məskunlaşmış ərazilərdə yaşayan, aralarında qadınlar, uşaqlar və yaşlıların olduğu Azərbaycanlı mülki əhaliyə qarşı Ermənistan Silahlı qüvvələri tərəfindən qəsdən və hədəflənən hücumların edilməsi sistematik xarakter daşıyır. Məqalədə Ermənistan silahlı qüvvələrinin işğal edilmiş Azərbaycan ərazilərində mövcudluğunu münaqişə zonasında gərginliyin və insidentlərin yaranmasının əsas səbəbi və münaqişənin siyasi həllinə başlıca maneə olduğu qeyd olunur. İyulun 6-da Füzuli rayonunun Alxanlı kəndinə səfər edən EFE agentliyinin təmsilçisi isə İspaniya mərkəzi və Latin Amerikasında geniş yayılan ispan dilli aparıcı xəbərlər portallarında, o cümlədən lavanguardia.com saytında müharibəni 3 kilometrliyində yaşamaq adlı məqalə dərc etdirib. Məqalə Ermənistan silahlı qüvvələrinin təmas nöqtəsindəki son təxribatlarına bəhs olunur. Qeyd edilir ki, Azərbaycanın Alxanlı kəndində ailələr 25 ildir evlərini 3 kilometrliyində yerləşən Ermənistan mövqelərinə açılan artilleriya atəşlərinin altında yaşayır. Məqalədə yerli sakinlərin müsahibələri yer alıb. Məqalədə Alxanlı kəndi barədə də geniş məlumat verilib. Ermənistan Azərbaycan ərazilərini işğal etməsi faktı oxucuların diqqətinə çatdırılıb.